Cəbhənin bir neçə istiqamətində irəliləyən Ukrayna ordusunun işğalçıların dayaq məntəqəsinə hücum etdiyinin görüntüsü yayılıb. Telegram kanallarında yayılan kadrlarda Ukraynalı döyüşçülərin müxtəlif atıcı silahlarla düşməni hədəfə aldığı və irəliləyərək işğalçıların mövqeyini tutduğu görünür. Я не стреляю. Вот я их добиваю, блядей. Ну что, сука? Ох, я их... Слава Украине! Героям! Героям! Слава Одину, слава Тору! Убили немного Русни. Нас немного убили. Ну, короче, кто хочет сотку в месяц зарабатывать, давайте, давайте, к нам. Давайте. Рекомендую.